Xəzər rayon Binə qəsəbəsi açılıq masivi adlanan ərazidə magistral yolda nə yer üstü, nə də yer altı piyada keçidi var. Bu səbəbdən insanlar ya avtobusla bir qədər məsafə qət edərək yolu keçirlər, ya da ki həyatlarını risk ataraq. Sakinlərin sözlərinə görə uzun illərdir ki, problemlə bağlı aidiyyəti qurumlara müraciət etsələr də onların şikayətinə fikir verən yoxdur. Keçid yoxdur da, keçid olsa cəmaat rahat keçər, rahat gediş gəliş olar, ailə var, uşaq var, körpə var. Məcburiyyət qarşısında bura yaxın olduğu üçün cəmaat buradan keçir, burada neçə dəfələrlə hadisələr baş verir. Sakinlər deyir ki, burada piyada ölümlərinin sayı hesabı yoxdur. Nəzərinizə çatdırım ki, yolun hər iki tərəfi yaşayış masividir və sakinlər gün ərzində təxminən 5-10 dəfə arası bu yolu o tərəf bu tərəfə keçirlər. Bu da onların həyatı üçün geniş təhlükə yaradır. Düzdür, burada keçid var, sağda, solda çox aralıdır. Amma bu kəndin başında olsa, insanlar daha rahat keçər. Burada çoxlu bədbəx hadisələr olub. İnsanlar məcburdur ki, buradan yolu keçsinlər. Yol keçəndə nəsəsin maşın vurubdur, ölən də qalıb, yaralı da olubdur. Bura mütləq keçid lazımdır. Burada neçə nəfər adamlar ölür. Yəni and olsun, öz qohumlarımızı itirmişik bu yolda. Məcburuq ki, biz orada düşək ki, 30 qəpikdə orada marşrutda pul verək. Yaşlı bir arvadla bir nəvəsi idi, maşın vurmuşdu. Yolu keçəndə keçə bilməmişdi, maşın vurmuşdu. Arvadın meydini mən apardım, xəstəxanaya yolda yanır, can verdi, rəhmətə getdi. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ağayev bildirdi ki, həmin ərazidə keçidin qoyulması üçün müvafiq işlər aparılır və sakinlər məsələ həll olana qədər yaxınlıqda olan piyada keçidlərindən istifadə etsinlər. Qeyd edilən ərazidə piyada təhlükəsizliyi səviyyəsinin artırılması ilə bağlı müvafiq işlər aparılır. Bu məsələ bizim də diqqətimizdədir və qeyd etmək istəyirəm ki, Bakı Nəqliyyat Agentliyi tərəfindən bu kimi ərazilərdə piyada keçidlərinin təşkili ilə bağlı təkliflər hazırlanıb və hökumətə təqdim edilib. Düşünürəm ki, yekun qərar olduqdan sonra bu ərazidə piyada keçidinin təşkilinə başlanılacaq. Buna qədər isə piyadalarımızdan xahiş edirik ki, yaxınlıqdakı piyada keçidindən istifadə etsinlər. Nəzərə alsaq ki, il ərzində çoxlu sayda vətəndaşımız bu tip qəzalarda həyatını itirir. Aidiyyəti orqanların bu problemi vaxtında həll etməsi vacibdir. Xəyal Talıbov, Vasim Radamoğlu, Baku TV.